Selam dostlar, kanalıma hoş geldiniz. Ben bu videoda sizinle bir ideyayla, fikirle bölüşmek istəyirəm. Deməli, belə bir papış deyirlər de, buna corabın üstündən geyinirsiniz, ayağınız isti olsun. Belə bir corabları hazırlamaq istəyirsinizsə, boğazsız corabları. Buyurun videomu izleyin, görün necə hazırlayıram. Deməli, bundan ötürü bizə köhnə paltar lazımdır. Necə paltar? Mən sizə köhnə uşaqların özünüzün iki qalın belə tüklü parçalar olur. Mən bunları bir kənara qoyum. Deməli, onlardan hansı ki o parçaların heç vaxt qıraqlarından saplar çıxmır, gördüyünüz kimi. Deməli, nə edirik? Köhnəlifdirsə paltarınız, şalvardır, koftadır, ondan belə bir qəşəng corab hazırlayıram. Mən sizə başa salacağım indi necə hazırlayırlarsa. Deməli, ən birinci çox asandır. Şalvardırsa uzununa götürün. Fikir verin ki, coraplarınızın ikisi də eyni istiqamətdə biçilsin. Yəqin ki, məni başa düşdünüz. Yəni, birini belə, birini də belə biçməyin parçanın. Ancaq eyni istiqamətdə, şalvarın ayağıdırsa beləcə eləyin onu. Koftadırsa, ola bilsin ki, gödək koftadır ya, və yaxud da harasınsa xarabdır. Deməli, mən burada buna calaq verdim. Artıq mən eləmişdim corab. Eləmişəm də, geyinmişəm də, yumuşam da bu formada. Baxın, üstünü bəzəmək o sizin zövqünüzdən asıldı. Sapları da çıxmır. Çox asandır, istidi. Burada parça pütöv olmadı deyini, mən burada calaq edim. Siz də baxın, görün, parçanız çatırsa calaqsız, bu calaqsız oldu, bu calaqla oldu. Yəni buna calaq demirlər, belə birləşdi burada. İstəyərdim ki, birləşməsin. Artıq üçüncü corafdı eləyirəm. Ona görə parça məndə biraz azlıq elədim. Deməli, nə edirik? Gördüyünüz formada kəsirik bunu. Ancaq birinci ölçürük sonra. Deməli, mənim bu 37, 38, 39 razmir ayaqlara gedəcəkdir. Deməli, nə edirik? Əvvəlcədən buradan təxmini 4,5 ölçürsüz. Uzunluğu götürüm. 7. Uzunluğu məndə oldu 29. Buradan bura qədər 29 oldu. Bura 4,5 oldu. Bura isə burada 4,5 oldu. Buranı ölçürəm. 5,5 oldu. Buranı ölçürəm. 4,5. Buradan bura qədər də məndə 10,5-dır. 10,5. Buranı da belə əlinizlə dörd bucaq eləməyin, belə halqa şəklində özünüz kəsə bilərsiniz. Daha sonra buranı ölçmürsünüz. Buranı nə edirsiniz? Buranı belə qatlayırsınız. Belə düz kəsirsiniz. Daha sonra çöndərirsiniz kəsdiyinizi və ortasından təxmini
3 buradan, 3 də buradan kəsirsiniz. Deməli burada olur 9 yarım. Belə kəsirsiniz. Siz bunu gözə yarı da eləyə bilərsiniz. Ancaq təxmini bilin ki, buradan nə qədər olmalıdır ki, çünki corabınız çox açıq olmasın qabağı. Belə biraz örtsün. Daha sonra bunun lap uzunluğu. Mən bilirəm ki, buradan biraz bizdə kəsilib götürüləcəkdir. Amma nə qədər uzun olsa, sonradan kəsmək olar bunu. Deməli, biz ölçdük. Buradan bura 29-dursa, əsas bu boyda olsa bəsimizdir. Yəni bu çıxacaqdır məncə. Tikiləndə özünüz görəcəksiniz. Deməli, bu üsulla kəsirsiniz. Sonra nə edirsiniz? Sonra bunu tikirsiniz. Sadə bir tikişlə. Necə tikirsiniz? Baxın. Bunu belə birləşdirirsiniz. Bu bizdə yazılı tərəfi iç tərəf olmalıdır deyə. Hə, deməli belə. Çünki çöndərəcəyik biz bunu. Çöndərəndə artıq yazılı tərəfi içinə gedəcək. Deməli nə edirik? Buranı əlimizlə köklüyürük. Kimdə tikiş maşını varsa onunla eləyə bilər. Belə sadə tikişlə tikib sonradan maşına verə bilərsiniz. Deməli, əvvəlcə buranı edirik.